27 sentyabr anım günüdür. Ermənistan Respublikası ölkəmizə qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan Respublikası Silahlı Qüvvələri Ali Baş Komandanın rəhbərliyi altında işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədilə vətən müharibəsinə başlamışdır. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə rəşadət göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlüklə xalqımız əzm və iradə bir dəmir yumruq kimi birlik və həmrəlik nümayiş etdirərək düşmənə sarsıcı zərbələr endirmişdir. Müzəffər Azərbaycan ordusunun zəfər yürüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törətmişdir. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 hərbi qulluqçu həlak olmuş, 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşmüş, 1000 nəfərdən artıq hərbi qulluqçumuz yaralanaraq sağlamlığını itirmişdir. İşğal altında olan torpaqlarımız, qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin canı, qanı bahasına azad olunmuşdur. Və 8 noyabr Azərbaycan ordusu qələbə çalmışdır. Vətən uğrunda canım verənlər, ürəyimə girib vətən oldular, sinəsin gülləyə sipər edənlər, cənnətə birbaşa gedən oldular. Qarabağ deyəndə gözü gülənlər, torpağı canından üstün bilənlər, həyatın yurduna fəda edənlər, şəhidlik dadını bilən oldular. Dünyaya şərəflə vida edənlər, bizi gözyaşlı qoyub gedənlər, son nəfəsində vətən deyənlər, bu şanlı tarixə düşən oldular.